Azərbaycanda bərpa olunan enerji sahəsinin inkişafı məqsədi ilə dənizdə külək enerjisi resursundan istifadə üzrə əməkdaşlığa dair Energetika Nazirliyi ilə Dünya Bankı qrupunun üzvü Beynəlxalq Maliyyə Korporasiyası arasında anlaşma memorandumu imzalanıb. Xatırladaq ki, bərpa olunan enerji dövlət başçısı İlham Əliyev tərəfindən 2030-cu ilə qədər Azərbaycanın sosial-iqtisadi və şaxələndirilmiş yeni inkişaf kursunun, eləcə də təmiz ətraf mühitə nail olmağın mühüm prioritetlərindən biri kimi müəyyən Bu memorandum Energetika Nazirliyi və Beynəlxalq Maliyyə Korporasiyasının ölkəmizdə bərpa olunan enerji mənbələrindən istifadənin təşviqi, həmçinin energetika sektorunun maliyyə davamlılığı və səmərəliliyinin artırılması üçün bu sahədə özəl sektorun iştirakının dəstəklənməsi kimi ümumi məqsədlər kontekstində imzalanıb. Anlaşma memorandumu çərçivəsində Xəzər dənizin Azərbaycan sektorunda külək enerji potensialının qiymətləndirilməsi və bundan əlavə olaraq bu potensialdan səmərəli istifadəyə dair yol xəritənin hazırlanması nəzərdə tutulur. Yol xəritəsinin hazırlanması prosesi çərçivəsində dənizdə gələcəkdə külək enerjisi layihələri üçün coğrafi məkanların müəyyən olunması, zonaların təyin edilməsi, bundan əlavə olaraq iqtisadi, maliyyə, texniki və digər istiqamətlərdə təhlillərin aparılması, əlavə olaraq gələcəkdə bu layihələrin kommersiya əlverişliliyinin gücləndirilməsi üçün təchizat zəncirinin təhlil olunması, belə ki, təchizat zəncirində milli kontentin gücləndirilməsi istiqamətində təhlillərin aparılması nəzərdə tutulur. Ümumi olaraq bu layihə Dünya Bankının ESMAP proqramı çərçivəsində həyata keçirilir və proqram çərçivəsində ilkin qiymətləndirmə onu göstərir ki, Xəzər dənizinin Azərbaycan sektorunda külək enerjisinin texniki potensialı 157 gigavatdır. Bunu da biz dayaz sulu və dərin sulu hissələrə bölsək, sabit turbinlərin qoşulması nəticəsində texniki potensial haradasa bu 35 gigavat, üzən külək turbinləri vasitəsilə isə bu texniki potensial haradasa 122 gigavat qiymətləndirilir. Qeyd edək ki, Azərbaycan 100-dən çox ölkədə fəaliyyət göstərən Beynəlxalq Maliyyə Korporasiyasına 1995-ci ildən üzvdür.